Salam dostlar, hər vaxtınız xeyir. Bu videoda sizə Zix Networks token saytını göstərəcəm. Dostlar, bundan əvvəllər də biz tanıtmışdıq bu token saytını, dostlar. Yəni hər kəs almağı məsləhət görmüşdü. Artıq tokenin qiyməti, dostlar, yüksəlib. Həmçinin də exchange var, yəni biz bunu borsalardan alış-satışını reallaşdıra bilərik. Bunları sizə, dostlar, göstərəcəm. Gəl gün ki olaraq birəs saytı dostlar incəliyək dostlar saytda aktiv madencilik var. Yəni aktiv bir şəkildə madencilik edə bilərlər. Görəndiniz ki, burada yazılıb ki, ZX cüzdanınıza ən az 1 ZX qoyun tutarında para yatırın və madencilik süreci avtomatik olaraq başlayacaqdır. Yəni dostlar, bunların köşklərinə ən azından 1 ZX e coin saxlasaq belə dostlar avtomatik olaraq madencilik başlayacaqdır. Madencilikə dostlar necə başlaya bilər? Qonu sizə göstərəcəm. Bunun üçün ilk olaraq biz e, Zix Networks-un cüzdanını yükləməliyik. Kaçla coin yükləməliyik? Bunu da dostlar sizə necə yükləyə bilərsiniz, onu sizə göstərəcəm. E, gelişmiş e, işləvşəliyə sahib Zix cüzdan. Görəndinizmi dostlar, güvənlidir. İkisinin dengəsini yönətmək, yəni passiv gəlir. Yəni hər zaman dostlar burdan staking eləyərək əlavə olaraq qazana bilərik. Bunu dostlar biz necə yükləyəcəyik? Onu da sizə göstərəcəm. Burdakı dostlar yəni hamsa ətraflı məlumatlardır. Ona görə dostlar sizə çatdırıram bunları yeni bir blok yaratmaq üçün ortalama 60 saniyə vaxt lazımdır burda. Yəni burda dostlar yol xəritəsi var, gördüyünüz kimi. Bunları da özünüz incəliyi baxa bilərsiniz. Kaç loku dostlar biz burda necə yükləyirik cüzdanı? Yuxarıda gördüyünüz kimi cüzdan yazılan yer var. Ora daxil oluruq. Burda dostlar Microsoft üçün, yəni Windows üçündur bu. Və burda da macOS üçün də yükləyirsiniz. Dostlar, bunu burdan da valet aktual nol yazılan yerdən və yaxud hələ üstünə də vursanız dostlar, avtomatik olaraq yükləyəcək. Hansının üstünə istəsəz vuraraq yükləyə bilərsiniz. Dostlar, yüklayıb quraşdırdıqdan sonra, yəni onu da dostlar sizə göstərəcəm bir azdan. Mən artıq yüklü quraşdırmışam. Yəni qeydiyyatdan keçəcəksiniz yüklayıb quraşdırdıqdan sonra. Yəni Ondan sonra mühasibəciliyə başlaya bilərsiniz. Burda dostlar ZX coin haqqında yenə də dostlar əlavə olaraq məlumatlar yazılıb. Böyük bir dostlar şirkətli böyük bir coin-i sürətlə bu coin-in yüksələcəyini gözləyirəm. Bir kripto paranın ZX cüzdanı oluşturun və ona para yatırın. ZX ekosistemi içində iklem göndərib alabileceğiniz xidmətləri və proqramalar qura biləcəksiniz toplam dostlar 900 milyon coin buraxılıblar. Madencilik üçün dostlar 90 milyonudur. Və burada da dostlar əlavə olaraq coin haqqında məlumatlar var. Gəlin sizə dostlar bunu coin marketdə göstərəm bu coin-i gördüyünüz kimi X coin hal-hazırda dəyər 21 sentdir. 19% düşüşdədir. 24 saatlıq həcmi 228 min dollardır. Burada dostlar maksimum biz baxa bilərik hansı dərəcələrə qədər qalxıb, gördüyünüz kimi 34 sentə qədər qalxıb, burada indi dostlar düşüşdədir. Yenə yəni də dostlar almağı sizə məsləhət görürəm. Bu hansı ayına? Avqust ayının içindən etibarən dostlar borsalardadır. Bundan evvel tanıtdığımızda çox dostlar ucuz bir şəkildə bu coinləri əldə edə bilirdiniz. Alsaydınız dostlar indi yaxşı pul tutmuş olacağdınız. Burda dostlar biz yani gankash loklarını sizə göstərim. Kaşloklar dostlar bələngimizdir. Yəni mən artıq ikili qeydiyyatdan keçmişəm. Ona görə də yəni sizə qeydiyyatdan keçməni göstərməyəcəm. Burdan dostlar biz əgər burdan hər saxladığımız dostlar coin üçün əlavə olaraq bizə gəlir verici. Burda da dostlar göstərir ki, yazılıb ki, aktiv post üçün, yəni pul üçün manendini gəlmək üçün aktiv postium madenciliyi yeməktir referansla qeydiyyatdan keçməli. Burada dostlar, register refer yazılan yerdən e, referansla qeydiyyatdan keçə bilərsiz. Mən yenə yəni, referansla qeydiyyatdan keçməmişəm, onun üçün mənə üçün belə bir yazı gəl. Dostlar, burada hər saxladığınız coin-in sizə əlavə olaraq gəlir verəcəklər. Burada dostlar, hansı borsalarda biz bunu trading eləyə bilərik, onu sizə göstərim. Burada da dostlar, gəlin yəni, baxaq elə markets yazılan yerdən Gördüyünüz kimi dostlar, Bitforex borsasında hal-hazırda alış-satış mümkün dü. Yəni mən hal-hazırda dostlar, mənim balansımda 350 ZX coin bulunmaqdadır. Yəni hal-hazırdakı bunun dəyəri 75 USDT eləyir. Bunu bir dəyəm canlı olaraq burada satacağam. Burada sell ZX-ə basırıq. Ee, gördüyünüz kimi dostlar, dediyim ki bizə satış üçün kod qoymaq lazımdır. Yəni maliyyəal parolunuzu qoymaq lazımdır. Bu dostlar mən qoyduqdan sonra videoya davam eləyəcəm. Bə ev dostlar gördüyünüz kimi mən bunun satışını reallaşdırdım burdan. Yəni order status yazıldı. Burda dostlar gördüyünüz kimi hələ ki yəni bunu biz satmağa qoyduq, avtomatik olaraq satılmadı. İndi isə digər insanların bu ə əksinə eləmək lazımdır. Yəni USDT-lərini Zikskoinə dəyişdirmək lazımdır ki, bizim işlənmimiz tamamlansın. Hə, yəni, dostlar, güvənli bir coin idi. Tantdığımız, demək olar bütün coinlər güvənlidir. Almağı da dostlar sizə məsləhət görürəm. Hə, əgər dostlar, yəni mədenciliklə də qazana bilərsiniz. Demirin dostlar, yəni coin alın, saxlayın istəsə dostlar, mədencilik eləb sadəcə Kaikoq-da saxlayacaqsınız. Sizə əlavə olaraq ə gəlirlər verəcək. Əlavə olaraq dostlar qazanacaqsınız. Yəni qısaca dostlar madenciliyinə ki, stakingin bir şeydir. Ə hesabınıza dostlar pul saxlayırsınız. Girib bu borsadan dostlar coinləri alırsınız, göndərirsiniz dostlar siz cüzdanınızın yəni hesabınıza da burada Kaşlokunuzun hesabına göndərirsiniz. Ondan sonra dostlar burada dostlar həmin coinlər qaldığı, qaldığı müddətdə əlavə olaraq siz gəlir qazanacaqsınız, gəlir əldə eləyəcəksiniz. Yəni bunu yüklədikdən sonra ola bilsin sizdə virusla bağlı şey olsun. Mən dostlar işləyərkən e, yəni virus xətası verirdi. Antivirusu dostlar bağladıqdan sonra avtomatik olaraq yükləyə yükləndi dostlar. Burdan qeydiyyatdan keçməni sizə göstərəm. Credit Now yazılıb. Burdan dostlar bunlardan birini seçirik, fərqi yoxdur. Deməli burada continue-ya basırıq. Gördüyünüz kimi bizə belə bir yazılar verir dostlar. Bunun bir yerə dostlar biz Yəni kopyalayıb yapışdırırıq burdan dostlar. Kopyalayıb yapışdırdıqdan sonra gördüyünüz kimi ard-ardadır bu. Burada I am writed down yazdı. İndi burada deyir ki dostlar, 3-cüdə hansı idi, 10-cu da hansı idi, onları yazdı deyir. Bunları dostlar doğru bir şəkildə yazdıqdan sonra konfirm eləyəcək və beləcə qeydiyyatdan keçmiş olacağıq. Yəni dostlar biz Bitforex borsasında hazırda bu Zix coinini istədiyimiz vaxt alış-satışını reallaşdıra bilərik. Yəni qiymətini də dostlar sizə göstərdim. Madenciliyə necə başlamaq olar, sizə göstərdim. Coin haqqında da ətraflı məlumatları verdim. Burada dostlar Telegram və digər hesabları var, sosial şəbəkə linkləri var. Bunları da videonun altına yerləşdirəsəm, oradan da dostlar girib əlavə olaraq məlumatları, yəni öz adminlərindən əldə edə bilərsiniz. Texnologiyaya bax baxaq dostlar burdan. YouTube-da falan da var, yəni girib baxa bilərsiniz. Poş madenciliyi də var dostlar. Bildiyiniz ki, ən çox Bitcoin üçün istifadə olunur bu. Güvənliyinə də dostlar 100% zəmanət verilib. Nə isə dostlar, bu videodan bu qədər. Nə isə bilməsəz video altında yazmısa bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.